Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Akademik Milli Dram Teatrının aparıcı aktyoru, xalq artisti Ramiz Novruz təcili xəstəxanaya yerləşdirilib. Ölkə Az Külis Aza istinadda xəbər verir ki, aktyorun oğlu Cavidan Novruz bu haqda məlumat yayıb. O bildirib ki, atasının vəziyyəti qəfildən pisləşib və onlar həkimə müraciət etməli olublar. İlkin müayinədən sonra aktyora mədə xərçəngi diaqnozu qoyulub. Aktyorun oğlu qeyd edib ki, xalq artisti müalicəsi 1-ci vitse-prezident, 1-ci xanım Mehriban Əliyeva tərəfindən nəzarətə götürülüb. Allah şəfa versin.